Salam aleykum dəyərli qardaşlarım. Qardaşımız yenə bu günlərimiz sizin üçün aləmi qatıb bir-birinə Chevrolet Captiva çıxartmışam satışa. Qardaşlar, maşını xanım idarə elədiyi üçün yüngül də yüngül üzündə, elə belə cüzi də olmasa da olar, kosmetik işləri var. Maşınımız dizeldir, 2007-ci ildir. 7 yerdir. Təkərənə qədər əla vəziyyətdə, motor korobkası super vəziyyətdə. Təkrar edirəm, 2007 2 dizel avtomat korobka kondisionerinə qədər işlək vəziyyətdə. Görürsüz, bax böyrünüz adda görürsüz, cüzi batıqları zadı var. Yəni onlar indi xanım maşını olduğu üçündür da. Qardaşlar, çox şirin qiymətə çıxartmışam maşını. Çox şirin qiymətə Allahın izni ilə inşallah. Maşın nəqddə satılır, kreditlə də satılır. Bir dənə salonunu göstərim sizin üçün. Bir dənə salonunu göstərim. Görürsüz, oturacaqlar zadı, yəni oturacağın üzündə cüzi zədəsi var. 7 yerdir. Xadavoya tam əla vəziyyətdədir. İlkin ödəniş 3500 manat. Nəqdi qiyməti maşınımızın 10.500 manat. İlkin ödənişi 3500 manatdan maşını kreditləşdirib verə bilirəm. Kimə maraqlı olsa buyurun əlaqə saxlayın.